Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Allahın sifətləri haqqında məlumatı insan özündə dərk eləməlidir, onu həyatında tədqiq eləməlidir. Ona deyərlər, fəqahət. Bunu düşündü, bunu yaşadı. Düşünməkdən də oynadı fəqahət. Ənfal surəsində belə əcib bir dənə ayə var ki, Allah Teala Peyğəmbərə deyir ki, müminləri cihada həvəsləndir. Çox qəribə ayədir. Deyir ki, ey yuhan nəbi, ey Peyğəmbər, harrid həvəsləndir. Əl-müminin müminləri ələl-qıtal cihada. Sonra görə nə deyir? İn yəkun minkum əşrunə sabirunə yəğlibu miətəyin. Əgər sizin dəstənizdə 20 səbirli kişi olsa, 200 kafirə qalib gələr. Diqqət edin, 20 dənə səbirli kişi olsa arızda 200 dənə kafirə qalib gələr. Bunu Allah deyir də. Ənfal surəsi 65-ci ayədə. Sonra deyir ki, bir dənə misal seçir. Və in yakun minkum mi'atun, əgər sizdə 100 kişi olsa, yəğlibu əlfən minəlləzinə kəfəru, onlardan 1000 nəfərə qalib gələr. 100 minə qalib gələr. 20 nəfər 200-ə qalib gələr. İki dənə misal bilirsən nə üçün çəkir? Ki, biləsən ki, bunu nəyə vurur rəqəmi? Ona vurur. Ona vurur, vurmur. 10 dəfə artıq deyir, demir. Sonra bir dənə sözlə səbr eləyən kişilərdən danışır. Sonra dalıcan bir dənə söz deyir. Bu ona görədir ki, bi ənnəhum, onlar qovmun la yifqəhun. Onlar fəqahəti yoxdur kafirlərin. O biri tərəfdə fəqahət yoxdur. Yifqəhun, fəqih deyirlər. Düşüncələri yoxdur. Əqidələri boşdur. Bir yerə söykənmir əqidə. Onlarda bu cürlə möhkəm, möhkəm təfəkkür, tədəbbür, düşüncə falan yoxdur. Yəfqəhum. Səbəbini deyir. Müəyyən vaxtdan sonra Allah Teala arxası ilə gələn ayədir ya. İndi mənim dinim möhkəmdir, tohidim var, Allahın adları var, mənası var. Mənim hər bir gördüyüm işin arxasında minlərlə məna yatır. Bunlar var, hər şey əladır. Buna bənzirə, yanımızda universitet var, məktəb var. Onun yanında oluram, mən aliməm. Hamamın yanında oluram, təmiz oğlanam. Yəni bu varsa, bütün bunlar varsa, sənin boynuma haq gəlir ki, bu boyda məktəb açılıb sənin üçün. Sən mütləq bu aləmdə nə eləməlisən? İş görməlisən, hərəkət eləməlisən, inkişaf eləməlisən. Hələ saydığın yerdə, o diyandığın yerdə sayasan, bu anlam bir şey deyil. Elə olanda Allah Teala səndən alır o fəqahəti. Sonra deyir ki, əl-an, indi, bir müddət, fəqahətiniz var idi, hər şeyiniz ələ idi. Amma Allah Teala gördü ki, bunlar hələ yerlərində addımlayırlar, inkişaf yoxdur. Ona görə deyir ki, əl-an indi. Xəffəfəllahu inkum. Allah sizdən yüngülləşdirdi. Sizi yüngül elədi. Baba siqilətliydiniz, indi yüngül elədi. Niyə? وَعَلِمَ أَنَّ ف۪يكُمْ ضَعْفًا. Bildi ki, sizdə zəiflik var.
Bu boyda imkanınız ola ola, yalnızda məktəb ola ola oxumursunuz, məhəlinizdə hamam ola ola çinmirsiniz, bu olan neymətdən düzgün istifadə eləmirsiniz, Allah sizi yüngülləşdirdi. Yaxşı ayarla yüngülləşdirib neynədün? Deyir, fə in yakun minkum mi'atun sabiratun yəğlibu mi'atayn. Sizdən yenə səbirli kişi, yenə də səbri deyir. Sizdən əgər 100 səbirli kişi olsa, 200 kafirə qalib gələr. Bundan əvvəl nə idi? 100 neçəyə qalib gəlirdi? 1000-ə. İndi 100 deyir 200-ə qalib gələr. Nə oldu? Səbrimiz əldən getdi. Fərqi nə oldu? Fərqi bir oldu, fəqahət əldən getdi. Düşüncəyiz. İnsanın düşüncəsi düzgün olanda, təfəkkürü düzgün olanda, bir dənə kişi 10 dənə kişiyə bərabərdir. Əgər təfəkkürü düzgün olsa. Amma mütləq səbir olmalıdır ya. Səbir hər ikisində olmalıdır. Səbir itirdin, hər şey itirdin. O heç, o bir mənalıdır. Səbirlə bərabər fəqahət olmalıdır. Hər şeyin başı səbirdir, bildik, səbirdir. Amma təfəkkürsüz səbir eləsən, səbir eləməsən. Zəifliyirsən. Bu zəifliyi də, axı deyir, əl-an, indi. Zaman keçdiyicən, ondan da düşəcəksən aşağı. Zaman gedir. Zaman keçdiyicən, sənin fəqahətin, təfəkkürün, tədəbbürün, düşüncən inkişaf eləməsə, artmasa, get-gedə zaman sənin əksüvə işləyir. Zaman sənin əksüvə işləyəndə sənin dostlarını, sənin düşmənin kimi sənə təqdim edəcəklər. Əvvəl belə başlayacaq. Sənin dostluğu sənə düşmən kimi göstərəcəklər. Bu hələ əvvəlidir, hələ bu yaxşı tərəfidir. Pis tərəfi odur ki, bir müddətdən sonra inanacaq insanlara. Bir müddətdən sonra, inanandan sonra başlayacaqsan sən ona düşmən kimi davranmağa. Dostluğu düşmən biləcəksən. Düşmənivi dost biləcəksən. Nədən ilə gəlir bu? Fəqahət yoxdur. Düzgün təfəkkür eləmək yoxdur. Düzgün tədəbbür eləmək yoxdur. Hələ olanda o bayaq dedi ya, Peyğəmbər hərdən Allah çağırırdı, hərdən Rəhman çağırırdı. Naqis insanlar. Nə deyirlər? Ha, bu iki Allahlıdır. Gə Allah deyir, gə Rəhman deyir. Fakt belə deyir. Fakt belədir. Amma gəl bunun içərisinə yirginən ki, gör burada daha nələr var. Bəli, Allah Taala mələkləri deyir, Adəmə səcdə eləyin deyə, görürsən? Şirkə çağırır Allah. Zahirdə. Allah Taala deyir, Kəbə önünün ətrafına fırlanın, təvaf eləyin. Şirkdir ki, bu cür nə təqdim eləyəcəklər tohid adı ilə, tohid adı ilə bizə quru bir içərisi boş olan, adı İslam olan, içərisində İslamdan əsər əlamət olmayan bir şey təqdim eləyəcəklər. Bunun yolu nədir? Bunun yolu insan Əsmaül Hüsna haqqında tədəbbür eləmək, təfəkkür eləmək, al-tohid haqqında xəbərdar olmaq, insan öz əqidəsini bilməlidir. İnsan əqidəsini biləndən sonra həmən o açqını tapır, o eynəyi tapır ki, hadisələrə hansı gözlə baxsın və hansı gözlə baxıb onu təhlilləsin. Bu şərtdir.